Her vaktiniz hayırlı olsun. Kesen videoda sizi dropshipping hakkında bazı şeylerin üstünden süratle çizdiğimizi gördüm. Ve karara geldim ki daha bir video paylaşım. İlk edeceğimiz şey saytda özümüzü hesab açmaqdır. Sağ yuxarıdaşı qeydiyyatdan keç sözünə basanda bizi belə bir səhifə qarşılayır və lazım məlumatları doldurub pulsuz hesabımızı açmış oluruq. Daha sonra MyCJ bölməsindən Store Authorization'a daxil olub eBay hesabımızı CJ'ye bağlayırıq. Edəcəyimiz şey eBay bölməsini seçib Add Store sözünə basaraq mağazamızın adını oraya yazmaqdır. Davam etdikdə belə bir icazə verməliyik və bunu da qəbul etdikdən sonra qarşımıza belə bir səhifə çıxır. Əgər bu səhifəni görürsünüzsə artıq eBay hesabınızı CJ'ye bağlamısınız. Növbəti olaraq məhsul yükləməyə nəzər salaq. Məsələn, bu məhsulu yükləmək istəyirəm. Buradakı One Piece Dropship sözünü görürsünüz. Bu deməkdir ki, bu məhsulu tək-tək satacağıq. Wholesale hissəsində bu məhsulu toplu şəkildə ala biləcəyimizi görürük və eynilə qiymətlər də dəyişmiş olur. Pre-order inventory hissəsində isə məhsulları öncədən sifariş etmək mümkündür. Aşağı hissəyə inəndə sırayla shipping qiymətini, servis qiyməti və total dropshipping qiymətini görmək olar. Sağ hissədə mağazanı eBay olaraq seçirəm və çatdırılacaq ölkəni Amerika və özümə uyğun bir çatdırılma servisində seçəndən sonra qiymət də dəyişmiş olur. Aşağıda isə məhsulun açıqlaması yerləşir. Connect dedikdə bu məhsulu mağazamızda olan hər hansı bir məhsulla bağlaya bilərik. Ondan sonra bizim mağazamızda həmin məhsula sifariş gələndə CJ Dropshipping birbaşa bu məhsulu bizim əvəzimizə göndərir. Sell and Earn hissəsi Affiliate Marketing etməyə icazə verir. Yəni, siz məhsulu seçirsiniz, hesabınızı bağlayırsınız və qiyməti müəyyən elədikdən sonra xüsusi bir link əldə edirsiniz. O linki bütün sosial media hesablarınızda yayımlayırsınız və reklam edirsiniz və oradan gələn sifarişlərdən komissiya əldə etmiş olursunuz. Buy Now hissəsi ilə məhsulu birbaşa alıb göndərə bilirik. Customize hissəsi məhsulun qablaşdırmasını özəlləşdirməyə imkan verir. Add to Queue və Add to SKU List hissəsində məhsulları müəyyən bir siyahıda toplamaq şansımız var. SKU List sayəsində içində məhsullar olan Excel faili əlavə edib bu məhsulla qarşılaşdıra bilərsiniz. İndi gəlin bu məhsulu paylaşaq. List sözünə basandan sonra belə bir səhifə qarşılayır məni və burada eBay-dəki məhsul limitimi də görə bilərəm. Bu hissələri avtomatik seçilir və buradan qiyməti yazıram və sayını qeyd edirəm. Aşağıdan Listed Now deyəndə artıq məhsul paylaşılmış olur. İstəsən mağazama keçib necə göründüyünə də baxa bilərəm. İndi gəlin görək məhsulları necə göndəririk. Elə məsələn bu məhsulun üstündə sınayaq. Əgər mağazanızı CJ-yə bağlamısınızsa, buradan götürdüyünüz məhsulları sifariş gələndə MyCJ hissəsində görəcəksiniz. Yox bağlamamışsınızsa və ya başqa cür götürüb paylaşmışsınızsa, buradan Buy Now deyirik. Məhsulun sayını seçirik və Add to Cart deyirik. Daha sonra Go to Cart deyirik və məhsulu seçib Submit hissəsinə keçirik. Bura artıq ödəniş hissəsidir, yəni burada məhsulun göndəriləcəyi adresi və ödəmə məlumatlarınızı yazıb Pay deyəndən sonra bu məhsul həmin adresi göndərilmiş olur. Beləcə daha bir videonun sonuna gəldik. Başqa videolarda görüşmək ümidi ilə hələlik.